Hər Əl kəsə salam olsun. Mən Əbdullah. Bu gün yeni bir layihə ilə qarşıdayam. Bu video başlığında gördüyünüz kimi Mert Sant tokenini tanıtmağa gedəcəm. Videoda token haqqında bütün məlumatları verəcəm. Videoya keçməzdən əvvəl kanalıma abunə olma, videonu bəyənmə və kanalımı, abunom, bələm, daha çox müdəddətli olacağam mən sizə. Layk ataraq bunu məbdədən çatmayın. Sonra sadəcə keçə video. Bu Merchant Coin-dir dostlar, yəni token deyil. Niyə? Çünki özünün blokçeyn ağı vardırsa, yəni blokçeyn ağını çıxardacaqlar, öz altında tokenləri olacaq və s. eləyə. Yəni böyük bir ə, özlərinə bir token yaratmaq istəyirlər. Ən başda bu ordadır. Necə ki Ethereum blokçeyninin altında Ethereum tokenləri var, ERC-20-də. Məsələn, Binance Smart Chain-də Binance tokenləri var, məsələn, BSC-nin altında. Bu deyə biləcək. Merchant protokoludur, yəni Merchant Coin olacaq, blokçeynlə Merchant Chain olacaq. Çox etimadam token adı buy MTO-dur dostlar. MTO tokeni almaq üçün Uniswap-dan ala bilərsiniz bu dəqiqə dostlar. Gördüyünüz kimi hələlik ERC-20 ağında idi, amma gələcəkdə dostlar bu token dəyişəcək və ə, öz ağına keçəcək, öz məhz ağına dostlar. Burada gördüyünüz kimi blockchain qeyd olunub. Burada belə bir YouTube videosu var dostlar. YouTube videosunu izləyib daha ətraflı məlumat ala bilərik. Bunların Telegram, Twitter və s. bütün kanalları var. Burdan aşağı endirəm dostlar. Buy token dediyimiz üçün biz Uniswap artıq burada ilk konsentrator ə protokol deyirlər. Yəni ilk olaraq bunlar blokçeyn texnologiyasını özündə birləşdirəcək. Yəni e, nə deyim siz heç bir fee çəkməyəcəklər dostlar. Tam əksinə e, sizə elədiginiz iş başı hədiyyələr də verməyi planlayırlar. Bu da çox gözəl tərəflərindən biridir. Burada tokenless trading və s. də var dostlar al burada payment var title var aşağı indi dikdə dostlar bizə merchant protokol haqqında məlumat veriblər introduce haqqında gördünüz gibi, bu introduce nədir dostlar giriş hissəsidir nədir nə olacağı haqqında məlumat veriblər gördünüz kimi sizin pieces ener ver yani bu merchant protokol dostlar özü tək öz borsasında olmayacaq bir neçə borsalarda dəstəklənəcək burada strateji partnyershiplər var bunun da məlumatı veriblər yəni İbizim payment qrupun protokol açıqlığı qrupu da dünya səviyyəsində 200 minlərdən fazla ticarətçi, bu günə qədər ödənişlər işlətdirirs. Yəni bu günə qədər dostlar reklamlar verməyə davam edirlər. Burada gördünüz kimi bütün ERC20 belə işləyən Merlin Token layihəsinə katılın deyə bir bölmə var, dostlar. Burada Merlin Token-a katıl deyilikdə biz belə bir səhifə açaq. Burada gördünüz kimi haqqı dəstəklə ikinə haqqında məlumat veriblər. Blockchain indi nə ki, iç düşəticilik qoruma deyə bir bölmə də var, dostlar. Burada katılma və qayd olma deyə bilərik. Burada aşağı indi belğələri belə white paper website-pərəndə baxa bilərik. Burda haqqında işə alıyoruz tokenomics.bsr. Hamsı haqqında məlumat ala bilərik. E, Burda gördüyünüz kimi tokenomics haqqında məlumat development üçün bu qədər. Max supply 92 milyon 500 mindir dostlar. Burda investors-dan baxa bilərik. Aşağıya endə. Burda bizə adamların adını Emil Ludval veriblər. John Kaverbing və Axel Advisor. Axel Advia R Division belə bir adı var dostlar. Bunun da Tam adımdan burada roadmap-ləri var, dostlar. Timeline deyə bir dəyişdiriblər. İnanın nə, nə olacaq haqqında məlumat veriblər. Yəni partnership-lər açıqlayacaqlar, launchbot olacaq, exchange listing olacaq və s. belə də gəliblər gördünüz kimi haralara kimi satıblar. Burdan aşağı endikdə Ə başqada bir şey tapa bilmədim dostlar. Burda merchant-a qatılmaq üçün yüzə girişi yeri var. Burda merchant-in white paper var, white paperlərini zincə liya bilərik. Burda MT onun məndə Telegram kanalı olmalıdır dostlar. Gördüyünüz kimi Telegram kanalı burdadır. Senior CM var, Victor Melnis burda Telegram kanalının owneridir dostlar. Söhbətlər gedir. Qatla bilərsiz. Gördüyünüz kimi çox gözəldir. Burda da söhbətlər. Burda aşağı indi də də başqa yerləri var dostlar. Gəlib hamısını bir-birincə ələyə bilərsiz. Abstrak və səri hamısı haqqında da məlumatlara oxuya bilərsiz. Eyni introduz burda da hips deyə açmasını veriblər. Gördünüz kimi dostlar, bu MT oyunun Twitter, Discord kanalı dostlar. Twitter hesabları hələlik yoxdur, amma yaxın gələcəkdə Twitter hesabları da açacaqlar. Bu isə Discord hesabları dostlar. Discord Discord hesablarına baxıb oranı da izləyə. Gördüyünüz kimi burda Discorda daxil olduqda ilk öncə onlayn olub qrupa qoşulursunuz. Burdan təkrar deyəsiz dostlar. Məndə qrupların sayı çox olduğuna görə tam olaraq burada mənə gələ bilməyəm, amma sizə bir məşəq avtomatik çıxacaq. Burada ən il simetrlər verilir. Gördüyünüz kimi ən son məlumatları Victor Mendez burada da ownerdir. Burada xəbərlər var dostlar. News kanalına xoş gəltdiniz. Mito'nun Twitter botundan gördüyünüz kimi Twitter adında bir botdur. Burda general var. Yəni söhbət eləmək üçün yer. Girib istənilən söhbətə qoşula bilərsiz. Burada Metonun onun ə, belə bir zimal pleşini qoyublar. Burada ə, bütün qruplar var. Məsələn, Türkiyə qrupu var. Bu sinifcinin ana ingilis dildir, amma birlikdə hər hansı bir şey öyrənmək üçün deyillər. Başqa da dostlar burdan çıxa bilərəm. Mən Discord-dan çıxa bilərəm. Sizə göstərə biləcəyim şeylər bütün burda bitdi deyirəm. Bu gün bu qədər dostlar. Kanalıma abunə olmağı, videonu bəyənməyi və daha çox bu təzə videolar görməyimi istəyirsinizsə, like ətrafını mənə bildirə bilərsiniz. Ə tərcildim ki, sizin üçün daha ətraflı videolar çəkim, yəni daha uzun vaiddir. Yatırım verəcəy biləcək. Bunun üçün dəsə işləmələrimi görürəm hər dəfə, yəni yeni kompüter almaq mə olsun, yeni işlər görmək mə olsun. Ə, sizdən tək istəyim bunu mənə əsirliəm üçün abunə olub like atmağınızdır. Sağ olun, sabahkı gün ol, gecə efirdə görüşənədək.